Biz Kızıl Açar Construction'un təşkilatçı ve direktoru Zahir Nureliyev'in qonağıyıq. İstərdim ki, bu günləri məhz sizin ünvanladığınız bütün sualları daha ətraflı olarak cevabını dolğun şəkildə sizə çatdıraq. Elə gəlin ilk sualdan başlayaq. Zahir müəllim, ilk öncə xoş gördük. Necəsiniz? Teşekkür edirəm, var olasınız. Minnətdaram ki, bu günləri bizi qonaq qismində qarşıladınız. Və elə ilk sualımı ünvanlamaq istərdim ki, Kızıl Açar Construction artıq neçə ildir fəaliyyət göstərir? Əvvəla mən təşəkkür edirəm ki, bu günləri dəvətimi qəbul etdiniz və bizim qonağımız oldunuz. Kızıl Açar Construction deməli artıq 8 ildir ki, rəsmi fəaliyyət göstərir Azərbaycanda, bütün bölgələrdə, Bakı şəhərində. Və bizim işimiz tikintilər, təmirlər, layihələr, dizaynlar, yəni əmlak məsələləri üzrə, tikinti təmir məsələləri üzrə bütün lazımi sualların cavabları ilə şirkətdədir, Construction'dadır. Məhz Kızıl Açar Construction'un digər şirkətlərdən fərqi nədir? Deməli, Kızıl Açar Construction ilk dəfə mən quranda birinci hər bir bəy, xanın fərqi yox, hər hansısa bir yola çıxanda valideynlərdən xeyir dua alır. Mənim ilk yolum bu oldu ki, böylərdən xeyir dua aldım və qarşıma bir məqsəd qoydum. Yalnız və yalnız düzgün istiqamətdə irəliləmək. İnsanlarla səmimi rəftar, insanlarla dost olmaq və insanlara şəffaf formada xidmət göstərmək. Bu şuarla da başladım və şükürlər olsun ki, Rəbbimiz düzgün gedən bir yolda hər zaman öz belə deyim də, qiymətin, öz diqqətin bizim üzərimizdən əsk etmədi. Şükürlər olsun, bu günlərdə biz müştərilərə xidmət göstəririk şəffaf formada, işlərinə öz işlərimiz kimi yanaşırıq. Onlar üçün tikdiyimiz hər bir evi bir ocaq kimi düşünürük. Çünki insan bugün özünə necə ev tikirsə, müştərilərə də o formada tikməlidir. Yəni, başqa cür burada ikinci plan yoxdur. Zahir bəy, təşəkkür edirəm ki, dolğun cavab verdiniz. Əlbəttə ki, digər sualım belə olacaq ki, hansı ki bu günləri bir evi tikmək üçün, ümumilikdə bir şəxs üçün nə qədər məbləğ nəzərdə tutulmalıdır? Deməli, Xəyalə xan, belə deyək, bu günləri hər bir müştərinin istədiyi fərqli-fərqli layihələr var. Misal üçün götürək, bir ev 100 kvadratdır. Bir mərtəbəli, 3 otaq, 4 otaq fərq yoxdur. Yəni minimal 45 bin manatdan başlayır, tam paket formada, yəni dikilir, təmir olunur, kombi radiator sistemi çəkilir, mətbəx mebeli hədiyə verilir. Yəni tam paket formada 45 bin manatdan başlayan qiymətlərlə təhvil verilir. Təbii ki, burada materiallara, dizayna uyğun olaraq qiymətlər arta bilir, dəyişə bilir. Bəs Zahir bəy, əlbəttə ki, mən bir müştəri olaraq sizə müraciət edirəm. Bu zaman hansı şərtlər altında biz müqavilə imzalayırıq və müqavilədə dəyişiklik olarsa bu qiymətə təsir edirmi, etmirmi? Baxır hansı dəyişiklikdən söhbət gedirsə, yəqin ki siz devalvasiya dövrünə toxunursunuz. Misal üçün bəzi şirkətlər və yaxud da ki fərdi şəxslər var ki, özləri üçün ev tikir. Tutaq ki, bu günləri smeta çıxardır ki, mənim 50 min manat xərcim çıxacaq. Amma 15 gündən sonra material qalxan zaman, hər hansısa bir devalvasiya zamanı gəlir bu 70 min manata çıxır, misal üçün. Biz də, deyək ki, bir müştəri yaxınlaşarsa şirkətə, müqavilə bağlanırsa 50 min manata, artıq materialın qalxımı zamanı, devalvasiyanın dəyişimi zamanı bu qiymət dəyişilir. Artıq bu cavabdehliyi biz daşırıq və müştərini maksimum 100% sığortalayırıq. Bəs müqavilədə nəzərdə tutulmuş zəmanət neçə ilə təsadüf edir? 100 ilə qədər zəmanətimiz var. Təbii ki, bunlar hamısı konstruksiyadan asılıdır. İkinci konstruksiyasından asılıdır. Və yaxları vurguladığınız müqavilənin şərtləri bizdə ödəniş, yəni öncədən tam götürülmür, üçsəl ödənişdir. Yəni başlanğıc 50% götürülür, müqavilə bağlanılır. Bugün ödəniş olunur, bugün işə başlanılır sabah. 50% götürülür, işin gedişatında da 30% bir, 20% bir götürülür. Misal üçün, bir mərtəbəli evlər 3-4 ay ərsində, 2 mərtəbəli evlər 5-6 ay ərsində, 3 mərtəbəli evlər 8 ay ərsində təhvil verilir. Müqavilədə heç bir gündə olsun belə gecikmə ola bilməz. Yəni tam bunlar nəzarətdədir bizdə.
Zəmanətə nələr daxildir? Əsasən, yəni ev tikildi, tam təhvil verildi, düzdürmü? Zəmanət 100 ilə qədərdir. Bəli. Və bu 100 ilin içərisində hansı hallar baş verdikdə artıq siz onu tam təmənnasız təmir edirsiniz? Deməli, zəmanət dediyimiz, misal üçün 100 ilə qədər olanda bunlar təmirə aid deyil, bunlar tikinti konstruksiyasına aiddir. Yəni, bildiyimiz kimi təmirlər maksimum 5 ilə qədər zəmanət verilir, çünki aboydu, poldu, patologdu, bunları heç kim 100 ilə zəmanət verə bilməz. Əsas bizim bünövrəmizdir, sütunlarımızdır, örgülərimizdir, damdır, yəni bu konstruksiya, maketi, tikintini zəmanətidir 100 ilə qədər. Biz orada olan hər hansı bir problemləri təmənnasız, tam bərpa formasında əmələ gətirib təhvil verir, heç bir ödəniş olunmadan, yəni zəmanət müddətində. Hal-hazırda Qızıl Açır Construction-da olan kampaniyalar haqqında ətraflı məlumat verməsini. Deməli, demək olar ki, mən hər ay izləyicilərimi, xalqını düşünərək kampaniyalar keçirdirəm. Misal üçün, biz də hal-hazırda yanvarda, yanvar ayı bir steylimizin ilk başlanğıcı ayıdır. Və bizim kampaniyalarımız var, müxtəlif hədiyələr, yataq dəstləri, qonaq dəsti, mətbəx mebelləri və ümumi məbləğin 5-7% indirimi. Bunlar baxır layihələrə. Layihələrə görə dəyişir və bizdə basen hədiyələr var, bisetkalar var, mangalin hədiyələr var. Yəni bunlar hər bir müştəriyə mütləq ki, bir hədiyəmiz var reallıqdan. İstər kiçik layihə, istər böyük layihə. Necə oldu ki, bax bu uğura çatdınız? Çətin olmadı mı bu yolda? Qarşınızı kəsən, hansı bir problemlərin yaranması? Mən belə deyim ki, hər bir yolda trampolin olur, maniyyə olur, amma bu maniyyələri Allaha sığınaraq mütləq ki, keçmək lazımdır, düzgün formada. Yəni, tükənmək lazım deyil. Və bu günləri mən belə düşünürəm, hər bir insanın ki, qəlbində iman varsa, bu insan ömür boyu birinci özünə görə düzgün yaşayacaq, sonra ikinci plan. Onun üçün də şükürlər olsun, mən həm işimi, həm şəxsi həyatımı çalışdığım qədər düzgün yaşayıram və imanla yaşayıram. Onun üçün də işlərimiz də Allahın izniyle düzgün gedir. Gələcəklə bağlı hansı planlarınız var? Deməli, biz yeni planlarımız var artıq, layihələrimiz hazırlanır ki, bir neçə 5 mərtəbəli, 6 mərtəbəli apartmanlar, binalar tikmək üçün və onları kredit formasında müştərilərə satışın həyata keçirmək üçün çalışırıq və layihələrimiz hazırlanır. İnşallah ki, 20%-25% öncədən ödənişlər götürülsün və aylıqlara bölünsün. Bu kimi layihələrimiz üzərində çalışırıq. Bir insan əgər yaşayırsa, yaradırsa, mütləq şəkildə onun arzuları daha çox olur. Və bizim bizə də gəlib çatdığına görə sizin bir arzunuz da var ki, bu da inşallah gələcəyə təsadüf edəcək mebel mağazasının açılması ilə bağlı. İstərdim bir buna da toxunasınız. Deməli, inşallah ki, bizdə olan müştərilər evlərin fikri yekunlaşdırıq, artıq orada böyük etibar yaranır. Və etibar yarandığı üçün deyirlər, Zahir müəllim, bəs bu evi dişdiniz, indi də mebellərə xahiş edilir ki, siz bizə kömək eləyəsiniz. Və bu düşüncələr məndə bir yeni işin, yeni layihənin qurulmasını gətirdi, çıxartdı və mən yenə artıq Qızıl Açar mebel salonlaşdım. İnşallah ki, ayın daha doğrusu 20 satış olacaq bizdə və tam keyfiyyətli formada müxtəlif ölkələrin istehsalı və yerli istehsal mallar olacaq bizdə və məişət texnikaları inşallah. Bir daha əziz bizi izləyənlər, nəzərinizə çatdıram ki, bu günləri biz Qızıl Açar Construction-ın təsisçi direktoru Zahir Nurəliyevin qonağıydıq. Bizi izləməyə davam edin, çünki bunu unutmayaq ki, xəyallarınızın açarı məhz Qızıl Açar Construction-dadır. Buyurun, müraciət edin.